Şəmkir rayonunda fərdi yaşayış evi yanaraq külə dönüb, bir nəfər dünyasını dəyişib, ata və oğul yanı xəsarətləri ilə xəstəxanaya yerləşdirilib. Hadisə rayonun Ələsgərli kəndində kənd sakini 33 yaşlı Zöhrab Rüstəm oğlu Əhmədova məxsus evdə baş verib. Anidən alovlanan ev yanmağa başlayıb. Əraziyə dərhal Fövqəladə Hallar Nazirliyinin yanğın söndürənləri çağırılıb. Yanğın söndürülsə də ev əşyaları ilə birlikdə yanaraq külə dönüb. Hadisə zamanı ev sahibi Zöhrab Rüstəm oğlu Əhmədov və onun övladı 9 yaşlı Rüstəm Zöhrab oğlu Əhmədov ağır yanıq xəsarətləri ilə Şəmkir rayon mərkəzi xəstəxanasına aparılıb. Vəziyyətləri ağır olduğundan Gəncə şəhərinə, oradan da Bakıya aparılıb. Həmçinin hadisə zamanı ölən qadının da adı açıqlanıb. O, 60 yaşlı Mehim Bayraməli qızı Əhmədovadır. Hadisənin elektrik naqillərində baş verən qısa qapanmadan olduğu deyilir. Faktla bağlı araşdırma aparılır.